Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən fevralın 25-nə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında havanın arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin fevralın 24-dən 25-nə keçən gecə bəzi yerlərdə çiskinli yağış ehtimalı var. Güclənən cənub küləyi əsəcək. Havanın temperaturu gecə 0-3 gündüz 5-8 dərəcə olacaq. Atmosfer təzyiqi 767 mm civə sütununa enəcək. Naxçıvanda, eləcə də əksər rayonlarda hava yağmursuz olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxta, gündüz 7-11 dərəcə isti təşkil edəcək. Dağlarda 17 dərəcəyə qədər şaxta ehtimalı var. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.